Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Müdafiə Nazirliyinin yaydığı məlumata görə sentyabrın 28-də Ermənistan-Azərbaycan sərhədində atəşkəs yenidən pozulub. Azərbaycan ordusunun hərbi qulluqçusu Nicat Hidayətoğlu İskəndərov yaralanıb. Məlumata görə Nicat İskəndərova lazımi tibbi yardım göstərilib. Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumata görə isə atəşkəsin pozulması nəticəsində 3 erməni hərbçisi həlak olub. 2021-ci ildə Dətəxanın keçirdiyi xüsusi əməliyyatla həbs edilmiş Silahlı Qüvvələrin Baş Klinik Hospitalının əməkdaşları Vüsal Eyvazov və Hüseyin Ağayevin məhkəmə prosesi yekunlaşıb. Bakı Hərbi Məhkəməsində hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Vüsal Eyvazov 2 il, Hüseyin Ağayev 1 il 6 ay müddətinə azadlıqdan məhrum edilirlər. Hər iki şəxs Cinayət Məcəlləsinin 311-ci rüşvət alma maddəsi ilə ittiham olunublar. Belə ki, hər iki şəxs 2020-ci ildə vətən müharibəsində iştirak etmiş hərbi qulluqçulardan onların aldıqları xəsarətlərin dərəcəsinin təyin edilməsi üçün rüşvət almaqda ittiham olunublar. Belə ki, xəsarət dərəcəsi dövlət tərəfindən verilən sosial sığorta müavinətinin ödənişi baxımından olduqca önəmli idi. Dövlət Gümrük Komitəsinin tətbiq etdiyi yeni elektron xidmət ölkə ərazisinə idxal edilən avtonəqliyyat vasitələrinin rəsmiləşdirilməsi prosesini asanlaşdıracaq. Komitənin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsinin yaydığı məlumatda deyilir ki, yeni xidmət idxal edilən avtonəqliyyat vasitələrinin Avro 4 ekoloji normalarına uyğunluğu barədə sertifikatı idxaldan əvvəl elektron qaydada əldə etməyə imkan yaradacaq. Bunun üçün vətəndaşların gömrük orqanına gəlmədən İnternetdə çıxışı olan istənilən məkanda e-Customs elektron portalı və ya Smart Customs mobil tətbiq üzərindən gömrük orqanlarına onlayn qaydada müraciət etməsi kifayətdir. Onlayn qaydada gömrük orqanına göndərilən müraciət və sənədlərin düzgünlüyü yoxlanılır. Qanunvericilikdə göstərilən müddət ərzində avtonəqliyyat vasitəsinin Avro 4 ekoloji normalarına uyğunluğu barədə sertifikat vətəndaşın şəxsi kabinetinə göndərilir. Prezident İlham Əliyev 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi barədə sərəncam imzalayıb. Prezident sərəncamda Heydər Əliyevin 100 illik yubileyinin dövlət səviyyəsində qeyd olunması barədə göstəriş verib. Xatırladaq ki, Heydər Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olub. O, 2003-cü il dekabrın 12-sində vəfat edib. 1993-2003-cü illər arasında Azərbaycan Respublikasının prezidenti olub. Sabah sentyabrın 30-da Kremlində Rusiyaya yeni ərazilərin daxil olması haqda müqavilələr imzalanacaq. Söhbət Rusiya qoşunlarının işğal etdiyi Donetsk, Luqansk, Zaporojye və Xerson vilayətlərindən gedir. İmzalanma saat 15:00-da olacaq. Razılaşmalar separatçı Donetsk Xalq Respublikası, Luqansk Xalq Respublikası, eyni zamanda Xerson və Zaporojye vilayətinin Rusiya işğal administrasiyalarının rəhbərləri ilə imzalanacaq. Bu arada Ukrayna və Qərb ölkələri, eləcə də dünyanın bir çox ölkəsi Rusiyanın tərkibinə daxil olmaq üzrə olan 4 regionda keçirilən referendumu tanımayıblar. ABŞ və müttəfiqlər ilhaq cəhdi ilə əlaqədar Rusiyaya qarşı yeni sanksiyalar elan etməyi planlaşdırır. Rusiya şimal axınındakı insidentlərin arxasında ABŞ-ın dayandığını iddia edib. Belə ki, Rusiya Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Mariya Zaxarova Salavyov Live proqramının efirində deyib ki, şimal axının qaz kəmərindəki insidentlər məhz ABŞ kəşfiyyatının məsuliyyət daşıdığı zonada baş verib. O deyib ki, qaz kəmərlərində sızmalar Danimarka və İsveçin ticarət-iqtisadi zonasında baş verib ki, bu əraziyə də Amerikanın kəşfiyyat xidməti nəzarət edir. İsveç sahil mühafizəsi şimal axını 1 və şimal axını 2 boru kəmərlərində 4-cü qaz sızmasını aşkar ediblər. 4 sızıntıdan ikisi İsveçin iqtisadi zonasında baş verib. Sızıntıların baş vermə səbəbi təxribat ola bilər deyə Zaxarova bildirib. Məlumatlara görə qaz kəmərinə külli miqdarda ziyan deyib. Seismoloqlar isə bildiriblər ki, kəmərdəki sızmalara səbəb ərazidə baş verən 2 və ya 3 partlayışdır.
Rusiyadan ümidini üzən Ermənistan Hindistana pənah gətirib. Belə ki, Ermənistan ve Hindistan arasında silah tədarükündən bağlı müqavilə imzalanıb. Belə ki, Hindistan Ermənistana 244,7 milyon dollar dəyərində silah sursatı göndərəcək. Xarici kivlərin verdiyi məlumata görə, Hindistan Ermənistana öz yerli istehsalı olan Pinaka reaktiv yayılım ateşi sistemləri, tank əleyhinə raketlər və silah sursat partiyası verəcək. Rusiyanı tərk edib gedən rusların sərhəddə qoyduğu avtomobillər Ukraynada xüsusi hərbi əməliyyat iştirakçılarının ailələrinə verilə bilər. Belə ki, bu barədə Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodin özünün Telegram kanalında məlumat verib. O, bu məsələnin müzakirəyə çıxarılmasını təklif edib. Volodin eyni zamanda bildirib ki, hərbi qeydiyyatda olan vətəndaşların hərbi komissiyaların icazəsi olmadan yaşayış yerini tərk etməsi qadağandır. Eyni zamanda onların xaricə çıxması da qadağandır. Spiker paylaşımında bunlar yazıb. Rusiya Federasiyasında səfərbərlik hazırlığı və səfərbərlik haqqında 31 saylı federal qanuna əsasən səfərbərlik elan edildiyi andan hərbi qeydiyyatda olan vətəndaşların yaşayış yerini icazəsiz tərk etməsi qadağandır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.